Salam, kanalıma hoş geldiniz. Bugün görüntüsü de ləzzəti de çok güzel olan çolpalı erişte plov hazırlayacağım. Sizler de bile güzel, lezzetli yemek hazırlayıp süfrenizde görmek istersinizse videomu sona kadar izleyin. Erişte plovu hazırlamak için bize lazım olan erişteler evvelceden kesilip kurutulmalıdır. Yuyup kabuğunu soyup temizlediğim kartoşka, qabığını soyup yuduğum baş soğan, kereyağı, uzun düyü, düyünü evvelceden yuyup duzlu suda saxlamışam. Ve kənd çorbası lazım olacaktı. Kənd çorbasını da evvelki videolarımdan gördüğünüz kimi kefi çıxana kadar kaynadıp, süzüp, yuyup təmizləmişəm. Pişirdiğiniz kənd çorbasının yaşlı veya cavan olmağını bilmek istəyirsinizsə, sinə ətinin uç hissəsindəki sümüyə baxın. Əgər o bərkdirsə, sümüklüyübsə, demək yaşlıdır. Yox, xımırçək şəklindədirsə, demək cavandır. Dərin tava götürüb, yuduğum ətləri tavaya yığıram. Üzərinə çıxan qədər soyuq su əlavə edib, tavanın qapağını örtüb, odun üzərinə qoyuram. 700-800 gram erişteni liste töküb, 180 dərəcədə qızdırılmış sobaya qoyub, tam qızarana qədər qızardıram. 4-5 soğanı, baş soğanı samanvari şəkildə doğrayıram. Qaynayan suya kənarda 1 stəkan duzlu suda saxladığım düyünün suyunu süzüb töküb bişirirəm. Düyü bişdiyi üçün süzürəm. Artıq gördüyünüz kimi erişteler qızarıb hazırdır. Erişteleri sobadan çıxardıram. Qalan erişteleri de soba listinə düzüb qızardıram. Yuyub təmizlədiyim 4 ədəd kartoşkanı çox da nazik olmamaq şərtilə doğrayıram. Üzərinə soyuq su əlavə edib kənarda saxlayıram. Qaynayan suya duz əlavə edib qovurduğum erişteleri duzlu suya tökürəm. Qazanın qapağını örtüb erişteleri bişirirəm. Bişib hazır olmuş çorpanı suyu ilə birlikdə tavadan götürürəm. Tavanın içərisinə 4-5 burek qaşığı kereyağı əlavə edib, samanvari şəkildə doğradığım baş soğanı və duzu əlavə edib, azacıq qapağını örtüb qovururam. Soğanı çox qızartmaq lazım deyil. Azacıq bişib ölmüş soğanın içərisinə çolpanı suyu ilə bərabər əlavə edib qovururam. Artıq əriştələrimiz bişdiyi üçün kənarda süzüb saxladığım düyünü erişteyə əlavə edib, qarışdırıb, süzürəm. Qazanı yuyub, içərisinə 2 xörək qaşığı kereyağı əlavə edirəm. Kartoşkanın suyunu süzüb, üzərinə duz, istiot, sarı kök əlavə edib, qarışdırıb, yağın içərisinə tökürəm. Bir üzü az qızarından sonra çevirib, erişteni kartoşkanın üzərinə tökürəm. Aralarına kereyağı gəzdirirəm. Qalan erişteni də qazanın içərisinə tökürəm. Üzərinə kereyağ gəzdirib, qapağını örtüb, dəmə qoyuram. Bir saat yarım ərzində kartoşkası tam qızarmış halda hazır olacaqdır. Artıq çorpa da bişib hazırdır. Çorpanı qarışdırıb, qazanı odun üstündən götürürəm. Əriştəmiz də hazırdır. Artıq yeməyimizi servis edirəm. Yeməyi bəyənməyinizi yazdığınız yorumlardan biləcəyəm. Əgər videomu bəyəndinizsə, kanalıma abunə olub, videolarımı izləyib, bəyənib, yorum yazmağı unutmayın. Hazırlayıb dadan hər kəsə nuş olsun.